Bəstəkar müğənni Rəhim Rəhimli kəskin ağciyər ürək çatışmazlığından vəfat edib. Asabak.com xəbər verir ki, bu barədə Tibbi Ərazi Bölmələrinin İdarəetmə Birliyinin İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili Şöbəsinin müdürü Zamirə Ədilova bildirib. Onun sözlərinə görə, Rəhim Rəhimlinin halının qəflətən pisləşməsi səbəbindən 30.09.2022-ci il tarixində saat 01.30 radələrində Təbin tabiindəki Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Həkim briqadası tərəfindən ifaçiyə zərur tibbi yardımdan göstərilsə də, Rəhim Rəhimli kəskin ağciyər ürək çatışmazlığından vəfat edib. Xalq artisti Aygün Kazımova müğənni Rəhim Rəhimli ilə vidalaşmağa gedib. Oxuyum.com xəbər verir ki, estrada ulduzu sənətçinin evinə üst tutaraq dostu ilə son görüşünü reallaşdırıb. Orada Aygün Kazımova hönkür-hönkür ağlayıb. Qeyd edək ki, Rəhim Rəhimli Bülbülə qəbristanlığında torpağa tapşırılacaq. Allah rəhmət eləsin. Görüntüləri təqdim edirik. Rumuniya Xarici İşlər Nazirliyi vətəndaşlarına Rusiyanı tərk etməyi və bu ölkəyə lazımsız səfərlərdən çəkinməyi tövsiyə edib. Yenyavaz.com xəbər verir ki, bu barədə Lentaru məlumat yayıb. Sənədə əsasən Rusiyada baş verən son hadisələr, o cümlədən qismən səfərbərlik fonunda Rumuniya Xarici İşlər Nazirliyi öz vətəndaşlarını Rusiya ərazisini mümkün qədər tez tərk etmək barədə düşünməyə çağırıb. Xatırladaq ki, dünən Polşa hökuməti bənzər çağırış etmişdi. Son dəqiqə, vəziyyət gərginləşdi. Latviya öz vətəndaşlarını Rusiyanı tərk etməyə çağırıb. Oxuyum.com xəbər verir ki, bu barədə Latviyanın Xarici İşlər Naziri Edgars Rinkcevic Twitterdə yazıb. Beynəlxalq vəziyyətin gərginləşməsi nəzərə alaraq, ölkə vətəndaşlarının Rusiyaya getməsinə, hazırda Rusiyada olanları isə mümkün qədər ölkəni tez tərk etməsinə çağırırıq. Paylaşımda qeyd edilir. Qeyd edək ki, Rusiyada Vladimir Putin səfərbərliyə çağırış elan edib və minlərlə Rusiyalı ölkəni tərk etməyə başlayıb. Rusiya prezidenti Vladimir Putinin Kremlindən Valdaydakı villasına getdiyinə dair təsdiq olunmuş məlumat yoxdur. Xəbər verir ki, bu barədə Rusiya mediası məlumat yayıb. Bildirilir ki, Putinin proqramında da belə ziyarət yeri almayıb. Yerli kiblər yazır ki, belə gərgin vaxtda Putinin harasa gedəcəyi inandırıcı deyil. Qeyd edək ki, müxalif jurnalist Faridə Rusamova Putinin hökumətə qarşı aksiyalardan çəkinərək Valdai gölü sahilindəki lüks və gizli villasına getdiyini irəli sürmüşdü. Jurnalist bu məlumatı 3 fərqli mənbədən aldığını bildirib. Rusiyada qismən səfərbərlik elan ediləndən sonra aksiyalar başlayıb. Nümayişçilər Putinin qərarına qarşı çıxır. Ermənistan-Azərbaycan sərhədində vəziyyətin gərginləşməsi nəticəsində 3 erməni əsgər ölüb. Yenyavaz.com xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, bugün Ermənistan tərəfi sərhəddə yenidən təxribat törədib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayətoğlu yaralanıb. Azərbaycan Müdafiə Nazirliyindən bildirilib ki, ordumuzun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq, Ermənistan Silahlı Qüvvələrinin bölmələri sentyabrın 28-i saat 18 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alaçöldə istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Yenavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayətoğlu yaralanıb. Hərbi qulluqçumuza lazımi təbbi yardım göstərilir. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən
adekvat cavab tədbirləri görülüb. Bildirilir ki, baş vermiş incidentə görə bütün məsuliyyət vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirilməyə çalışan Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Allah ordumuzu qorusun. Yeni ildən Azərbaycanda bütün növ pensiyalarda artımlar olacaq. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Azərbaycan Prezidentinin 2022-ci il 8 fevral tarixi sərəncamı ilə qulluq stajına görə əlavə alan əmək pensiyacılarının pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Nazirliyin hazırladığı əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsinə əsasən 2023-cü ilin yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması mexanizmi tətbiq ediləcək. Bu ildə xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyacılara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarının tərkibinə daxil edildikdən sonra ekün pensiya məbləğləri orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq indeksləşdiriləcək. Hindistan Ermənistana 20 milyard rupi dəyərində silah və sursat partiyası verəcək. Yeniyavaz.com xəbər verir ki, bu barədə Teycanamic Timis məlumat yayıb. Onun sözlərinə görə tədariklər iki ölkə arasında sentyabrın əvvəlində imzalanmış müqavilələr əsasında həyata keçiriləcək. Onlara uyğun olaraq Hindistan Ermənistana xarici ilk dəfə satılacaq öz dizaynlı Pinaki reaktiv yayılım atəş sistemləri, həmçinin tank əleyhinə raketlər və sursat partiyası verəcək. Qeyd edilib ki, 2020-ci ildə Hindistan Ermənistana 4 sıvati artilleriya kəşfiyyat qurğusu təhvil verib. Azərbaycan ordusu tam şəkildə Türkiyə formatına keçib. Həm təhsil, həm proqramlar, həm təchizat, həm ştat strukturu, həm də idarəçilik artıq yeni formadadır. Yeniyavaz.com xəbər verir ki, bunu APA-ya açıqlamasında Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin rəisi General-mayor Füzuli Salahov deyib. O bildirib ki, Türkiyə ilə hərbi sahədə təcrübə mübadiləsi bu gün də davam etdirilir. Bir ildən artıqdır ki, yeni proqramlarla təhsil aparılır. Biz hesab edirik ki, bu təhsil modeli daha güclü və daha effektiv olacaq. Hərbi məktəbdən buraxılan gələcəyin zabitləri həm idarə etmə, həm qərar qəbul etmə qabiliyyətinə görə daha savadlı yetişəcəklər. Digər tərəfdən ən əsas məsələ vətənpərvərlik hissinin güclü şəkildə aşılanması, torpağa sevgi, ali baş komandana sədaqətli olmaqdır. Türkiyə ilə təcrübə mübadiləsi əsasən bizə təhsilin yeni formaya keçirilməsində kömək olub. Türkiyənin aparıcı hərbi məktəblərində həm müəllimlərimiz, həm hərbçilərimiz təhsil alıblar. Yaxın gələcəkdə Türkiyədən də tələbələr gəlib bizdə təhsil alacaq. Füzuli Salahov əlavə edib ki, Ali Hərbi Məktəbə qəbul yerlərinin sayı ildənlə artırılır. Ali Hərbi Məktəbin plan yerini Müdafiə Nazirliyi müəyyənləşdirir. Biz də ona uyğun qəbul aparırıq. Ötən ilə müqayisədə plan yerlərinin sayı xeyli artıb. Hesab edirik ki, gələcəkdə daha çox olacaq. General Mayor qeyd edib ki, bugün bizim üçün həm kədərli, həm də qürurlu gündür. Ona görə qürurluyuq ki, 30 ilə yaxın işğal altında qalan torpaqlarımızı 44 gün ərzində qaytarmışıq. Azərbaycan ordusu Azərbaycan xalqı müzəffər Ali Baş Komandanın dəmir yumruğu ətrafında birləşdi və ermənilərin bütün ordusunu məhv etdi. Bu, Azərbaycanın ən parlaq səhifəsidir. 100 illər ərzində belə qələbə olmamışdır. Bu şanlı tarix 1000 il sonra da yaşayacaq, xatırlanacaq.